iki gündür artıq Ukraynada müharibə meydanında vəziyyətin daha da gərginləşdiyini görürük. Kırım körpüsündə olan partlayışdan sonra artıq hadisələrin daha ciddi, daha belə deyək, sərt tədbirlərin görüləcəyi bir fazaya keçdiyi bildirilir. Xüsusilə ötən gün Vladimir Putin Təhlükəsizlik Şurasının iclasını çağırmışdı və iclasda bir sıra vacib açıqlamalar verərək sərt xəbərdarlıq etdi növbəti dəfə. Bildirdi ki, Kırım körpüsünün partladılması terror aktıdır və buna cavab elə həmin miqyasdakı sərt miqyasda olacaq. Maraqlıdır. Eyni zamanda Vladimir Putin Rusiya ərazisinə, Belqorod vilayətinə bundan əvvəl hücumlar həyata keçirilmişdi. Ötən gündə Ukrayna tərəfindən hücumların həyata keçirildiyinə dair açıqlamalar gəldi. Vladimir Putin bunun davam edəcəyi təqdirdə cavabların çox sərt olacağını açıqlamışdı. Yəni, belə görünür ki, son mənzərədən Kırım körpüsünün partladılmasından sonra artıq müharibədə yeni bir mərhələ başlayır. Maraqlıdır. Bu deməkdirmi ki, artıq hətta son xəbərləri biz sizə çatdırdıq. Xarkov, Jitomir olmaqla, Kremençukda olmaqla bir çox mərkəzi şəhərlər və böyük şəhərlər növbəti dəfə raket atəşinə məruz qalıb. Yeni fazaya keçidin deyə bilərikmi ki, bundan sonrası daha sərt olacaq və ümumiyyətlə necə bir gedişat gözləyəcək bizi, bu barədə maraqlıdır. Mən istərdim, bu barədə sujetimiz var, ətraflı olaraq sujetimizi təqdim edək. Yeni faza daha sərt, daha dəhşətli mi olacaq? Sujetimizi izləyək, daha sonra müzakirəmizlə davam edəcəyik. Ukraynada müharibənin dəhşətli fazası başlayır. Nüfuzlu CNN nəşri belə bir iddia ilə çıxış edib. Belarus hökuməti də bunu təsdiqləyən açıqlama verib. Hətta müharibədə dönüş nöqtəsinin noyabr-fevral aylarına təsadüf edəcəyini bildirib. Səsləndirilən iddialar və döyüş meydanındakı son hadisələr onu göstərir ki, Rusiya üçün həyata əhəmiyyət daşıyan Kırım körpüsünün partladılmasından sonra bölgədə yeni situasiya yaranmağa başlayıb. Düşünəndə ki, Kırımın itirilməsi Rusiya üçün sonun başlanğıcı hesab oluna bilər, onda rəsmi Moskvanın əlindəki bütün fürsətlərdən istifadə etməsi şübhə doğurmur. Kreml artıq bu düşüncələri təsdiqləyən addımlar atır. Müharibə meydanından uzaqdakı şəhərləri raket zərbələrinə məruz qoyur. Bunu daha böyük qlobal miqyasda fəlakətə gətirib çıxarması isə istisna deyil. Kremlin bu ritorikası dənizaltı obyektlərin hədəf alınması ilə də nəticələnə bilər. Bütün dünyanın data haber... Ukraynada müharibənin dəhşətli fazası başlayır. Nüfuzlu CNN nəşri belə bir iddia ilə çıxış edib. Belarus hökuməti də bunu təsdiqləyən açıqlama verib. Hətta müharibədə dönüş nöqtəsinin noyabr-fevral aylarına təsadüf edəcəyini bildirib. Səsləndirilən iddialar və döyüş meydanındakı son hadisələr onu göstərir ki, Rusiya üçün həyata əhəmiyyət daşıyan Kırım körpüsünün partladılmasından sonra bölgədə yeni situasiya yaranmağa başlayıb. Düşünəndə ki, Kırımın itirilməsi Rusiya üçün sonun başlanğıcı hesab oluna bilər, onda rəsmi Moskvanın əlindəki bütün fürsətlərdən istifadə etməsi şübhə doğurmur. Kreml artıq bu düşüncələri təsdiqləyən addımlar atır. Müharibə meydanından uzaqdakı şəhərləri raket zərbələrinə məruz qoyur. Bunu daha böyük qlobal miqyasda fəlakətə gətirib çıxarması isə istisna deyil. Kremlin bu ritorikası dənizaltı obyektlərin hədəf alınması ilə də nəticələnə bilər. Bütün dünyanın data haberleşmesi, boru hatları, yani aklınıza gelebilecek elektrik hatları, her şey geçiyor suyun altında, öyle yani şu anda suların altı zaten bizim medeniyetimizin altyapısını oluşturuyor. Bu kıtaları bağlıyoruz biz her şeyle birbirine. Şimdi bunlara dönük sabotajlar başlarsa altından kalkılamaz bir durum olur ve medeniyet gerçek anlamıyla kilitlenir. Onu da söylemiş olayım. Böyle bir risk var. Sözsüz Prezident Vladimir Putin əsas həmləsini general dəyişikliyi ilə edib. Ukraynaya müdaxilədə iştirak edən Birləşmiş Hərbi Qüvvələrinin komandanının dəyişdirilməsi birbaşa olaraq Rusiyanın yeni müharibə strategiyasına işarə edir. Əvvəllər Tacikistan, Çeçenistan və Suriyada xidmət etmiş Sergey Surovikin ölkəsində işidə son qoyan general olaraq tanınır. Dağıdıcı taktika izləyən generalın təyinatının Rus millətçiləri arasında müsbət qarşılanması, Wagner'in qurucusunun onu əfsanəvi şəxs kimi xarakterizə etməsi də xeyli diqqət çəkir. Bütün bunlar Rusiyanın daha qəddar yola üz tutacağı kimi şərh olunur. Rusiyanın itirəcəyi heç nəyi qalmadığı üçün hər cür hücum gözlənləndi.
Xüsusən də Krımı məhv etmək üçün manevrlər görsə, Kreml istənilən çılğınlığı edəcək. Hazırda həm daxili, həm də xarici siyasətdə çətin günlər yaşayan Moskva rəhbəri silahlı qüvvələrə olduqca aqressiv kadrlar cəlb edib. Sergey Sirovikin qəddar general olaraq tanınır. Bu da əslində Rusiyanın müharibə strategiyasının dəyişdiyinin sübutudur. Ümumiyyətlə, sülhdən danışdığımız bir vaxtda baş verən hadisələr kimlərinsə bu müharibənin davam etməsi üçün əllərindən gələni etdiyinə işarədir. Hətta bu siyasəti yeridənlər savaşı başqa coğrafiyalara da yaymağa çalışırlar. Məncə, müharibə hələ yeni başlayır. Kreml bütün bunlarla kifayətlənmək niyyətində olmadığını da qətiyyən gizlətmir. Son dövrlərdə Rusiyada müharibənin təsir dairəsinin genişləndiriləcəyi ilə bağlı açıq mesajlar verir. Belarus prezidenti Aleksandr Lukaşenkonun açıqlamaları isə müharibəyə cəlb oluna biləcək ilk hədəfi ortaya çıxarır. Minsk rəhbəri son açıqlamasında Rusiya qoşunlarının yenidən ölkəsinin ərazisinə yerləşdiriləcəyini bildirib. Belə bir ortaq ordunun qurulması isə qlobal müharibə çağırışı kimi qəbul edilə bilər. Ukrayna hər iki ölkə ilə də mübarizə aparmaq məcburiyyətində qalsa, Qərbin rəsmi Minskə hədəfə alması istisna edilmir. Eğitilməmiş əskərlərlə bu işğalə qalxışdığında Batı dünyası Ukraynaya çəkmiş olduğu bu eğitimsiz əskərlərini imha sürecini başlatacaq. Rusiya da bunu bildiyi için önümüzdeki 4 ay Belarus ve Moldavya üzerinden de yeni cepheler açmayı hedefleyerek bu savaşı yayacak. Ama gözüken o ki Batı Ukrayna üzerinde harekete geçirilen Rus askerlerini imha etme sürecini şimdiden başlamaya hazır. Ukrayna'ya vermiş oldukları son derece modern silahlarla Rus askerlerini ve Rus askeri birliklerini imha etmekle ilgili bir hareket söz konusu olacak. Ukrayna müharibəsinə başqa ölkələrin hərbi qüvvələrinin cəlb olunması isə 3-cü dünya müharibəsinin başlanğıcı kimi də dəyərləndirilə bilər. Görünür, Qərb də bunun fərqindədir və bu riski gözə almaq istəmir. Ona görə də Avropa ölkələri və Birləşmiş Ştatlar müharibədə format dəyişikliyinin qarşısını almaq üçün qabaqlayıcı addımlar atmağa çalışırlar. Bu məqamda Avropa İttifaqının Rusiyaya qarşı tətbiq etməyə hazırlaşdığı yeni sanksiya paketi önə çıxır ki, bunun da təsir gücü suallara səbəb olur. Düzdür, məhdudiyyətlər Moskvanın hərbi resurslarını tüketməyə başlayıb. Üstəlik, ölkə iqtisadi cəhətdən də pis vəziyyətdədir. Ancaq Kremlin indiki addımlarından əl çəkməsi elə də real görünmür. Çünki istənilən geri çəkilmə son dövrlərdə nüfuzunun aşağı düşməsi ilə bağlı fikirlər səsləndirilən ölkənin mövcudluğunu təhlükə altına salır.